Dostlar, deməli, hal-hazırda Ruhiyyə Balakişiyeva bazardadır, canlı bağlantıya çıxır. Xəbəriniz olsun, bazarda qiymətlər necədir? Yəni, öz gözümüzlə görəcəyik və Ruhiyyə, sabahın xeyir. Bir daha. Bir daha sabahınız xeyir olsun. Bəli, axır ki, tıxaçdan canımızı, yaxamızı qurtarıb, gəldik Yaşıl Bazara və indi bazarda olan məlumatları, son qiymətləri sizin nəzərinizə çatdırmaq istəyirəm. Gördüyünüz kimi hazırda biz ət dükkanının qarşısındayıq. Belə bir insanlarda belə bir fikir yaranır ki, sanki burada yaşa obyektlərində işləyənlər qiymətləri günü-gündən qaldırırlar. Daha çox da ətin qiymətlərinin üzərinə düşmüşlər. İndi istəyirəm bunu daha ətraflı şəkildə dükkana yaxınlaşaraq öyrənim. Elə isə yaxınlaşaq. Salam, sabahınız xeyir olsun, yorulmayasınız. Sabahınız xeyir olsun. Həmişə bazar olsun. Neçədə ətin qiyməti? Sümüklü ət 14.50, sümüksüz 17 manat. Mal əti falan? Mal əti, yox, erkək dənə əti xan, körpə buzoy ətdir. Bütün ətlərin qiymətlərinə bizi tanış eləyəcəz, qoyun əti falan. Dənə əti 14 modelli qəfidir, quzu əti 18 manat xan, körpə əmlik quzulardır. Bəs bir artım olub bu qiymətlərlə bağlı? Xeyir. 5 ay ya, nə bilim, ötən illərlə müqayisədə necə idi qiymət? 50 qəpik artım olub da. Ötən il necə idi? Qabaq 14 idi, qabaq 14 mad. İndi 14.50-dir, 50 qəpik fərq olub. Bu insanlar arasında nəsə narazılığa səbəb olur 50 qəpik, yoxsa elə alan yenə eynidir? Müəyyən insanlarda var, narazılıq olur, amma baxır da, insanlara bax, büdcəyə baxır. Elə insan var ki, heç bilinmir, qiymət soruşan olmur. Gün ərzində nə qədər satırsınız? Normal yarım al belə gedir də. 2 günə bir dana. Təşəkkür edirəm sizə. İnşallah hər gün bazarınız çox olsun. Necə deyərlər, at belinə çıxan qiymətlər, insanlar bu qiymətlərə gəlib çata bilmirlər. Elə isə gəlin yaxınlaşaq, gedək başqa meyvələrlə də tanış olaq yaxından. Salam, necəsiz? Hər vaxtınız xeyir olsun. Canlı bağlantıdayıq, qiymətlərlə maraqlandıq. Necədir meyvəli? Hər qiymət avadı xanım. Üzümlər 3 manat, qavalı 5 manat, armut 5 manat, alma 3 manat, mandalin 6 manat. Bəs belə bir sual verim. Ötən sezonla indi müqayisə eləsək, qiymət artımı var, yoxsa necə? Yox, artım yoxdur. Nə var, bu il hər şey boldur. Bu il qiymətlər daha yaxşıdır, deyirsiniz? Daha yaxşıdır. Bəs ümumiyyətlə, keçən il neçəyədir, məsələn, almanın kilosu, üzüm? 1 manat, 1 manat 50 qəpik fərq edir. 1 manat arası dəyişir. Ucuzdur bu il. Bu il daha ucuzdur hətta. Amma insanlar deyirdilər ki, sanki bunların qiymətlərində fərq var. Yəni, onda sizə aiddir, yoxsa digər dükkanlarda elə bir artım olur? Yox, seçmə malın qiyməti baxı olur da. Aha, mən belə başa düşdüm ki, xaricdən gətirilən mallar ya hansısa yerdən gətirilən, başqa rayonlardan gətirilənlərin arasında fərq olur, rayonlarından nasıl olur? Olur. Rayonlardan nasıl olur? Aha, təşəkkür edirəm sizə. Kübra və Sərdar, biz hazırda buradayıq. Başqa sualınız varsa, nəyə nəsə maraqlanırsınızsa, yaxınlaşa bilərik. Çox sağ ol, var ol. Səhər tezdən getdim, bizim üçün iki canlı bağlantını həyata keçirdin. Dostlar, mən bunu deməsəm, həqiqətən də ürəyim partlayar. Demək, qoyun əti hal-hazırda 18-20 manat arasında dəyişir qiymətlər. Düzdürmü? Düzdür. İkincisi də mən həmişə bunun şahidi olmuşam. Tutalım, bir ara yarmarkalar keçirilirdi ki, kənddə fermerlar özləri öz məhsullarını gətirsinlər, Bakıdə daha uyğun qiymətə satsınlar. Çünki Qubada 50 qəpiyə olan həmin o alma gəlir Bakıya 3 manata çıxır. Mən başa düşürəm, bunun yol pulu var, bunun logistik xərcləri var, bunun yer pulu var, falanı, peşməkanı. Amma 3 manata alma olmaz da, qurban olun, bu qırmızı alma və yaxud göy alma qızıldan deyil axı. Və bir dənə məqamı da diqqətinizə çatdırım. Həmin elə o Qurban Bayramı ərəfəsində, yəqin ki, görmüşsünüz, kameralar, saytlar, televiziyalar gedir. Orada insanlardan soruşur ki, qurbanlıq qoyunun qiyməti neçəyədir, kilosu neçəyədir, nə bilim, filan, 5 mükən. Elə qiymətlər deyirlər, düzdən pərvərdigarı, biz Azərbaycandayıq. Kamera, operator, müxbir, oradan çıxan kimi qiymətlər qalxır kəllə çarxa. Almanmaya bənzər filmində olduğu kimi ilə. Bilmirsən ki, bu qoyunu sən kəsirsən, yoxsa o qoyun səni kəsir o qiymətlə. Həqiqətən, belə şey olmaz.